son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Elbette biz haklı olarak onlardan daha operativ reaksiya gözləyirdik. Lakin görünür, onların öz mövqeylərini hazırlamaq imkanı verməyən müəyyən amillər olub. Amma necə deyirlər, heç vaxt olmaqdansa gec olmaq yaxşıdır. Redaktor Razın məlumatına görə, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasını Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edərkən deyib. Mən bilirəm ki, Moskvada ATƏT Minsk qrupunun nümayəndələrin görüşü keçirilib. Güman edirəm ki, onların bu bəyanatda müsbət yanaşması da təhlükəsizlik tədbirlərinin möhkəmlənməsi və uzunmüddətli sülhün bərqərar olması için de mühüm rol oynayacaq. Onu da qeyd etmək istəyirəm ki, Rusiya Federasiyasının prezidentinin mövqeyinə tamamilə şərikəm. O bəyan edib ki, bundan sonra Dağlıq Qarabağ münaqişəsi söz birləşməsini daha eşitməyəcəyinə ümid edir. Mən də bunu daha eşitməyəcəyimə ümid edirəm. Ümid edirəm ki, Dağlıq Qarabağ barədə danışanda yalnız inkişafla müharibənin nəticələrinin aradan qaldırılması və vaxtilə öz aralarında düşmənçilik etmiş ölkələrin barışması ilə bağlı xəbərlər eşidəcəyik deyə dövlət başçısı bildirib. Ağdam rayonunun Gülablı kəndi ötən gün Azərbaycan ordusunun nəzarətinə verilib. Axaras xəbər verir ki, bu barədə erməni mediyası yazıb. Qeyd edək ki, ermənilərin bu kəndi Xocavənd rayonunun ərazisi kimi qəbul etdirməyə çalışdılar da, onların bu cəhdi alınmayıb və son gündə kəndi boşaltmağa məcbur olublar. Dağlıq Qarabağda toqquşmalar Rusiya və Türkiyənin birgə səyləri nəticəsində dayandırıldı. Redaktor az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan söyləyib. Rusiya ilə birgə səylər sayəsində Qarabağda qan tökülməsinin qarşısını ala bildik. Eyni zamanda 30 ildir dondurulmuş vəziyyətdə saxlanılan problemin həllinə tövbə verdik deyə o qeyd edib. Sentyabrın 27-si başlayan vətən müharibəsində misilsiz igidliyi ilə seçilən hərbçilərimizdən biri də Beyrək Feyzullayev olub. Xüsusi təyinatlı qoşunların giziri olan Beyrək tək başına 30-dan çox ermənini məhv edib. Oktyabrın 3-də şəhidlik zirvəsinə qovuşan Beyrək ilə bugün təkcə ailəsi deyil, bütün Azərbaycan xalqı fəxr edir. Artıq işğaldan azad edilmiş Ağdam rayonunun Cümə məscidi işıqlandırılıb. Yeni Sabah xəbər verir ki, bunu əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Ağdam rayonu 20 noyabrda erməni işğalından azad edilib. Türkiyə Silahlı Qüvvələri Azərbaycana getmək üçün hazırlıqlarını tamamlayıb. Pravdazın məlumatına görə, bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar deyib. O bildirib ki, hərbçilər yaxın günlərdə bölgədə olacaqlar. Orada əsas məsələlərdən biri insani məsələdir. Ermənistan hər tərəfi dağıdıb. Bunların hamısı qeydə alınıb. Edilə biləcək hər cür barbarlığı ediblər və bunu davam etdirirlər. Getdikləri yerlərdə mina əl qumbarası buraxmaqla ora gələcək nə qədər məsum insanın həyatına qəsd edirlər. Türkiyədən gələcək Məhmədcik bu məsələdə azərbaycanlı qardaşlarımıza lazımi yardım göstərəcək və oradakı mina patlayıcıları zərərsizləşdirərək qardaşlarımıza zərər görməsinin qarşısını alacaqlar. Türkiyə bu regionda real faktordur. Axaras xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Bakıda keçirdiyi mətbuat konferansında bildirib. Türkiyə bu regionda real faktordur. Özdə təkcə bu regionda yox, Türkiyə bir çox istiqamətdə bizim tərəfdaşımızdır. Və əlbəttə ki, suveren Azərbaycan xarici siyasət tərəfdaşlarını seçmək hüququna malikdir. Danışıqların nəticələrini müsbət hesab etdiyini deyən Lavrov, səfəri barədə Vladimir Putinə məlumat verəcəyini qeyd edib. Daha sonra Sergey Lavrov qeyd edib ki, biz Azərbaycanlı həmkarlarımızla birlikdə erməni tərəfində iştirakçı ilə sürməramlarımız vasitəsilə əvvəlki yerlərinə qayıdan insanların mənafiyi naminə humanitar məsələlərin həllini konkret yollarını fəal surətdə razılaşdırırıq.
Buraya mülki infrastrukturun yaradılması, iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması üçün bütün zəruri işlərin nizamlanması və əlbəttə Beynəlxalq Təşkilatların Qırmızı Xaç Komitəsinin BMT qaçqınlar, ərzaq məsələləri, uşaqların problemləri üzrə strukturların bu qədim regionda mədəni, dini irsin qorunub saxlanılması məsələləri ilə daha fəal məşğul olmalı olan UNESCO-nun cəlb edilməsi daxildir deyə Lavrov bildirib. İslam dini və müsəlmanları hədəf alan Fransa hökumətindən növbəti biabırçı açıqlama gəlib. Konkretas xəbər verir ki, Fransa Daxili İşlər Naziri Məhəmməd Peyğəmbərin təhqir olunduğu karikaturiyaları müdafiə edib. Nazir bu karikaturiyaların söz azadlığı çərçivəsində olduğunu, buna etiraz edən ailələrin ölkədən deportasiya ediləcəyini bildirib. Sabah bir valideyn gedib müəllimədən bu karikaturiyaların tədrisinin dayandırılmasını istəsə, bu hüquq məsuliyyəti yaradan bir addım olacaq. Məhkəmə bu cinayəti törədən şəxsdən ölkəni tərk etməsini istəyə biləcək. Vətən Partiyasının sədri, Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri Arturun Vanetisyan Ermənistanın başnaziri Nikol Paşinyanın müxalifətin Qarabağla bağlı 9 noyabrda imzalanan bəyanatı ləğv etmək istəyi barədə açıqlamasına təcrüb edib. Axaras xəbər verir ki, Artur Vanetisyan bu barədə İravanda bugün keçilən mitingdə danışım. O deyib ki, heç kəs Qarabağ razılaşmasını ləğv etməyə hazırlaşmır. Biz sadəcə müharibəni uduzan şəxs kimi Nikol Paşinyanın istefa verməsini tələb edirik. Vanetisyan həmçinin onda qeyd edib ki, Qarabağda müharibənin başlanmasına səbəb Paşinyanın bərbəd xarici siyasəti olub. ...2020-ci ildə bəşəriyyətin üzləşdiyi çətinliklərin miqyası həqiqətən misilsizdir. Axaras xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin G20 zirvəsində video formatda keçirilən görüşdə bildirib. Koronavirus epidemiyası, iqtisadi fəaliyyətin dondurulması, müasir dünyanın böyük böhrandan bu yana hələ də bilmədiyi sistemlə bir iqtisadi böhrana səbəb oldu. Ermənistan Müdafiə Nazirliyi bugün Qarabağ savaşında ölən əsgərlərinin daha 41-inin ad soyadını açıqlayıb. Axaras xəbər verir ki, bununla da düşmən itirdiyi əsgərlərdən 1678-inin ad soyadını elan etmiş olub. Bildirilib ki, hazırda 2425 əsgər meydinin şəxsiyyəti müəyyən edilib. 250 meydin şəxsiyyəti təyin etmək üçün isə araşdırmalar davam edir. Regionda təhlükəsizlik tədbirlərinin möhkəmlənməsi işində Türkiyə Prezidenti Cənab Rəcəb Tayyib Ərdoğanın oynadığı mühüm rolu da qeyd etmək istərdim. Axaras xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev noyabrın 20-də Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edərkən deyib. Düşünürəm ki, bütövlükdə həm sülh məramlı missiya baxımından, həm də regionda uzun müddətli əməkdaşlıq baxımından tərəfdaşlığın formatı bugün yeni xüsusiyyətlər kəsb edir. Mənim fikrimcə, bu region ölkələrinin əsas mənafelərinə uyğundur. Çünki bizim region ölkələri təbii ki, təhlükəsizliyin möhkəmlənməsi məsələlərində də əsas rol oynamalıdır. Üst tərəfli bəyanatda razılaşdırılmış məqamlar onu göstərir ki, xoşməram konstruktiv yanaşma olduqda əvvəllər həll edilməz hesab olunan məsələləri həll etmək olar deyə dövlət başçısı əlavə edib.